Şəki rayonundan olan Qurban Məmmədov bildirir ki, onun qayının həyat yoldaşı xəstəxanada çalışır. Pandemiya zamanında xəstələrlə işləyib, lakin söz verdikləri əmək haqqını ödəməyiblər. Müsahibimiz həmçinin Şəkidə ciddi problemlərin yaşandığını da dilə gətirir. Daha ətraflı video reportajda. Qeyd edək ki, kanalın səsləndirilən fikirlərə görə heç bir məsuliyyət daşınmır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq. Məmmədov Qurban, Məmmədoğlu, Şəki şəhəri. Şahidim, mən bu qaynımın yoldaşı var, Allah rəhmət etsin, mənim qaynım rəhmət edəcək. Kömək üçün, indi bilirsə olsun, bu sadə vətəndaşlar, ancaq bizə elə inanırlar, yəni bu müxalifət partiyasında olan vətəndaşlar üzv olan ki, bizə köməklik göstərir. Çünki bu hakimiyyətdən onlara kömək yoxdur. Ki, o COVID-19-la əlaqədar işləyirdi Şəki doğum evində, onu ezam elədilər. Nədir Şəki təcili yardım stansiyasına ki, bu COVID-19-la əlaqədar. Əvvəl haradasa bir aprel-may aylarında iki ay aldı əlavə pulu. Sonradan sentyabr, oktyabr, noyabr, dekabr aylarında almadı pulu, vermədilər. Dedi, olmaz, verməyəcək. Belə deyəcək ki, yəni nə istəyir o, o başa kim var, mən onu düzdür şəxsən tanımıram. Atası yaxşı adam idi, özü deyilə, bir, yaramazın belədir, belə deyək. Meydan sulayı, at oynadı Şəki xəstəxanasında, mərkəz xəstəxanasında. Təbibə bağlıdırlar onlar? Vallahi, yox, onlar məncə bağlıdırlar o xəstəxana baxır, Səhiyyə Nazirliyinə. Amma daha o qalan, bilmirəm, COVID-lə əlaqədar təbibə bağlı olmamaqla ona qərar edir, məlumatım yoxdur. O vermir da, orada 5-6 nəfər var, verməyəcəm deyir pulu. Deyir, mən bu prezidentin sərəncə, amma bula prezident də saymalar. Da bu nəyin saykilər ki? Yəni onu demək istəyirəm ki, tam öz başınalıqdır. Tək burada yox, bütün ölkədə öz başınalıqdır, mən belə başa düşürəm. Mən o günlərim getmişəm, yol polisi saxladım, maşından məcburdur ki, hanı sən maskan, hanı sən, deyirəm mən bu maska birincisi tələblərə uyğun cavab vermir. Sertifikatı yoxdur bu maskanın. Sanitar-gigiyenik qaydaların tələblərinə cavab verən bir sənədi yoxdur. Və o sənədi təsdiqləyən mütəxəssislər olmalıdır, mütəxəssislərin rəyi yoxdur. Sonra bu maska hansı zavodda necə istehsal olunur, onun tərkibində nə ibarətdir, o barədə bir kağız olmalıdır, o da yoxdur. Bunu mən eşitdiyimə görə el arasında ki, balaxana edən tullantılardan hazırlanır bu maskalar. Bunu iynəmək bəs edir, mən onu iynəyəndə açıq, ürəyim qalxır. Da istəyirsəməz, iyicələn də taxanda. Götür, gəl, mən yaz dedim, mən yazırsan, yaz, nə istəyirsən elə. Nə yazırsın, ağrıq, sonra deyir ki, sən SMS girmə, icazı ilə öydən çıxarlar. Doğumcu gün konstitusiyanı da qıdırdı, o 25-ci maddəsi. Onsuz bu hakimiyyətin şakəridir ki, gündə bir dənə referendum edib, konstitusiyaya dəyişiklik edib. Onda da qıdırdı o. Biz də çıxmıyor, oyda oturaq da, yaxud ki, daha biz quluq. Satılmışıq elə bilir ki, bunlara. Yəni, bu ölçü çox öz başınalıqdır. Bu, demirəm, bu polislər hamısına şamil edəmərəm, elələr var, yaxşıdır, vicdanıdırlar. Amma bizdə bu şəkildə yol polisi, Tüğan edir, tüğan edir. O müharibələrdə görərdi o 41-45-də. SS-lər necə hərəkət edir, onlar da o cür hərəkət edir. Buna hara baxırlar, bilmirəm, Dağışlar Nazirliyi hara baxır, yol polis idarəsinin o rəsmləri hara baxır. Bunlara kimdir bu boyda azadlıq verən ki, xalqla belə rəftar eləsinlər. Çabuk rəftar edirlər, hətta mənə deyir ki, sizin kimilərin deyir, ayağı möhkəm yer altı, sizə göstərir çox. Nəyimi göstərəsən, həmə o? Sizin kimlərin, yəni? Mən kim adamla mən danışıram, baxıb, soğuşuram, maska bu cavab vermir də standa, mən onu öyə taxmıram. Deyir, sizin kimlərin deyir, ayağın altı yer alıb, sizə göstərir çox. Mən nəyimi göstərsən, nə deyirəm? Sən öyüdə böyüməmsən, sən kök şahısan dedim, sən mənlə belə rəftar deyirsən sən. Sən deyib, öyüdə böyüklə belə danışa bilərsən. Bu çox dəhşətdir, dəhşət. Başa düşünmürəm, bu ölkə Cüqlə qanundan idarə olunur. Asıl şəhbə, burada demokratiya quruluşundan yox, diktatura quruluşundan ancaq danışmaq olar. Avtoritar rejim idarə edir ölkəni. Avtoritar rejim əlimə. Deyim, mən qoçuyam da vermirəm. Nə demək olar ki, nə ad qoymaq olar? Mən mənəm deyim, mənəm ne, bəs vermirəm. Deyək, kim istəyirsən, deyək. Bir halda ki, Səhiyyə Naziri, Oqtay Şirəliyev, O, Azərbaycanda hərbə millətdə geyinib, bir dəfə də olsun televiziyaya çıxmadı. Bir nazir kimi çıxış eləmədi. Heç buruşan axıcılara orada dəstək olmadı. Buna tabi ki, o işlərin artına gözləmək olar. Nə gözləmək olar?
Olub ki, mən qoçuyam da. Mən deyirsəm ki, bu nə deyək, bəxaxlıq, bədnamçılıq üzrə nazirlərin dünya yarışı, çempionatı, turnirəsi keçirilsiydi. Səhiyyə naziri, Azərbaycan səhiyyə, şəhk şübhəsiz birinci yeri tutardı. Şəhk şübhəsiz birinci yeri tutardı.